Salam değerli izleyiciler, aziz kanalımızın abunəçiləri. Düşmə bir variantı sizlərə təqdim edəcəyik ki, Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi Rahat Marketin yanında Dadaş Bünyazadə küçəsində 2 otağa düzəlmə 61 kvadrat ümumi sahəyə malik bir mənzildir. Mənzili mən sizlərə təqdim edəcəm. Təqdimatdan önce kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Bu qiymətə mənzil yoxdur, yəni əziz izləyicilərimiz. Yeni Yasamalda hal-hazırda bu qiymətə mənzil yoxdur. Mənzil bir otaqlı 61 kvadrat 2 otağa düzəlib. Burada mətbəx olub, burada qonaq otağı olub. Mətbəx mənzilin balkon hissəsinə keçirilib və 2 otağa düzəlmişdi. Yataq otağı düzəlib və burada da qonaq otağı olduğu kimi qalıb. Mətbəxi həm qonaq otağından, həm də yataq otağından keçib düzəlib. Baxın, giriş hissədir. Buradan girişlə mənzilə daxil olub. Belə bir koridor hissə var. Qaz su işıq təminatı dairəmdir. Sənəd də küçədir. Burada böyle bir kladovka kimi düzeldi bir ev sahibi. İsteyen olsa buranı sökür. Yani alan adam buranı sökür. Burada bir tane geçen gardırop mebeli düzeldi. Baxın derinliğine baxın girirsiniz. Böyle bir derinliği var. Baxın görürsünüz. Yani buranı sökürsünüz təmiz. Buranı söküb burada bir tane geçen gardırop mebeli yığırsınız. Qonaq otağına daxil olur. Baxın böyle bir geniş ışıqlı qonaq otağı var. Üçüncü mertəbədədir. 12 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Qarşısı da açıqdır. Baxın, belə bir yol istiqamətinə baxır, cənub istiqamətinə baxır. Bu tərəf inşaatçılar metrosu tərəfdir. İnşaatçılar metrosundan binə cəmi 7-8 dəqiqəlik piyada məsafəsidir. Cəmaat da gəlir, görürsüz. Burada da düz məktəb var. Rahat Market də buradadır. Yasamal Mulun arxa istiqamətindədir. Baxın, mətbəx hissə burada düzəlib. Yəni alırsınız mətbəx mebelinizi buradan yığırsınız belə. Pəncərənin altına belə bu şəkildə yığırsınız. Qəşəng. Burada kombisi yerləşir, görürsünüz. Kombi xətti zadı hamısı çəkilib hazır vəziyyətdədir. Qiymət də sizə sonda deyəcəm. Baxın burada isə mənzilin yataq otağı yerləşir. Yataq otağı da genişdir, işıqlıdır. Baxın belə bir yataq otağı var. Qaz, su, işıq, hamısı davam edir. Binanın böyük həyəti var, qeyri altı qarajı var. Hər bir şəraitdə var. Burada da sanitar qovşağıdır. Alıb kirayə də verə bilərsiniz mənzili. Mənzil haqqında bir məlumat verim. Yasamal rayonu, Yeni Yasamal qəsəbəsinin düz mərkəzində, Rahat Marketin yanında, Dadaş Bünyazadə küçəsində, İnşaatçılar metrosuna çox yaxın bir məsələdə, 12 mərtəbəli binanın 3-cü mərtəbəsində 61 kvadrat, bir otaqdan 2 otağa düzəlmə mənzildir. Mənzilin qiyməti 103 min manatdır. Yəni bu qiymətə ikinci mənzil yoxdur. Yəni təcili şəkildə satılır. Günü sabaha, bir sükunə satılmalıdır bu mənzil. Daha doğru və ətraflı məlumat üçün qeyd olub elədiyim nömrə ilə əlaqə saxlayıb məlumat əldə edə bilər. Mənzilə əyni şəkildə baxa bilərsiniz. Mənzilin açarı məndədir. Mənzil haqqında bu qədər. Allah alana və satana xeyir versin.